Ya rayonda burada Biləcərdə kaldım. Neçə yaşın var Nailə? Mənim 18. Ailə qurmusan? Yox. Ben niye böyle geciyim sen? İstəmirəm mənə gelin. Ərə gedənlərin başına ne gəlib ki belə qorxur? Bədbəxt olurlar, saxlamırlar. Söhbətimiz getdikcə səmimi notlara çökənir. Bir qaraçı qızının etiraflarını başqa heç bir vaxt bu cür asanlıqla əldə edə bilmərik, deyə düşünüb söhbətimizi bu qaraçı qızı ilə davam etdiririk. Amma çox keçmir məlum olur ki, sən demə ondan yaşca balaca olan bacısı da küçə-küçə gəzib pul yığmaqla məşğuldur. Nə qədər pul toplayırsan günə? 15 manat. Cəmaata nə deyib yaxınlaşırsın? Allah rızasına bir çeyrək pulu ver, oruçluq günlərdir. Nəsə oruçluq olmayan da nə deyib? Allah rızasına pul ver. Əfsanə də yetkin qaraçı qızıdır. O da dilənməklə məşğuldur. Lakin Əfsanə digərlərinə fərqli olaraq bundan qürurla danışır. Gözümüzü açıb görmüşük ki, ata-anamız dilənir, biz də bu yolu gedirik. Bizə dilənir. Şey bizim adətimiz, bizim qanımızdadır. Bu iş, bu sənəti buraxa bilmərik biz. Ömrü boyu da dilənərik. Dilənərik. Bax Əfsanə, evdə neçə ailə üzvünüz var, nümayəndəniz var? Hamısı mı dilənir? Hamı dilənir. Anam dilənir, belə bacılarım dilənir, özüm dilənirəm. Gün ərzində nə qədər qazanır? 5 manat, 6 manat zorla belə. Hələ bu bir tərəfə. O bizi bununla bağlı haqlı olduğuna da inandırmağa çalışır. Deyir ki, bir real fakt mövcuddur. Bu başqalarının hekayə kimi görünə bilər, amma həqiqətdir.